Salam, hər vaxtınız xeyir, hörmətli şəfqizvlərim. Bugünkü bizim mövzumuz ekranda gördüyünüz sualla bağlıdır və Dövlət Vergi Xidməti aşağıdakı formada suala cavab verir. "Abı şirkəti hüquqi şəxs ilə əməkdaşlıq edən vətəndaş orada dollarla banka hesabı açıb, amma hesabdakı vəsaiti Azərbaycan banka hesabına köçürə bilərmi?" Ekranda gördüyünüz kimi bu hissədə Sualın cavabı nəyə əsaslanır? Cavablandırılır. O əks olunub və burada Vergi Məcəlləsinin 16-cı, 33-cü, 96 və 101-ci maddələri qeyd olunur. Əlcədə Azərbaycan Respublikasının Mərkəzi Bankı haqqında qanun da burada öz əksini tapır. Bu hissədə isə gördünüz kimi cavabdır və Dövlət vergi xidmətindən bildirilib ki, ödəniş mənbəyində vergi cəlb olunması nəzərdə tutulmayan, tutulması mümkün olmayan gəlirləri olan və ya royalty-dən gəlir olan fiziki şəxslər, yaxud Azərbaycan Respublikasının hüquurlarından kənarda gəlir əldə edən rezident fiziki şəxslər vergi usuluna alınmaq üçün ərzənə gəlir əldə etmək hüququ yaranlığı gündən gecə olmayaraq vergi orqanına verməlidirlər. Vergi orqanına verməlidirlər dedikdə bu nə nəzərdə tutulur? Şəxs misal olaraq aprel ayının 7-sində gəlir aldı idir və bu baxımdan da həmin şəxs vergi çotuuna alınmaq üçün ərizənə təqdim etməlidir. Bununla əlavə ekranda gördüyünüz kimi burada qeyd olunur ki, qeyd olunan gəlirlər şəxsin sahibkarlığ və qeyri-sahibkarlığ fəaliyyəti ilə əlaqədar olduqda vergilər müvafiq qaydada hesablanaraq ödənilməli və vergi orqanına hesabat təqdim etməlidir. Yuxarıda qeyd olunan əməliyyatların vergi tutma baxımından sağlandırılması üçün əməliyyatın xarakteri barədə məlumatlar qeyd edilməklə müvafiq təsdiq edici sənədlərlə birlikdə vergi ödəyicilərinə xidmət mərkəzlərinə müraciət edə bilərlər. Yəni həmən şəxslər bu xarakteri dedikdə nə nəzər tutulur? Yəni AB şirkəti ilə əməkdaşlıq edən vətəndaş orada dollarla banka hesabı açdıqda bunun məqsədi nədir? Yəni xarakterik xüsusiyyəti nədir ki, orada bu hesab açıb, gəlir aldı etmək üçün açıb, depozit üçün açıb və Azərbaycan bank hesabına niyə köçürür? Səbəb nədir? Bunların hamısı bu suallara cavab vermək üçün mütləq şəkildə onun xarakteri barədə məlumatlar qeyd edilməklə və müvafiq təsdiq edici sənədlərlə bu əks olunmalıdır. Birləşdirdiyi ödəyicilərindən xidmət mərkəzinə müraciət edə bilər. Pul köçürməsi. Gördüyünüz kimi burada qeyd olunub. Pul köçürmə köçürülməsi əməliyyatına aid qanunvericiliyin tələbləri haqqında ətraflı məlumat üçün aidiyyəti üzrə Azərbaycan Respublikası Mərkəzi Bankına müraciət etmək tövsiyə olunur. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığla olun.